Artık. Vasif Talıbov. İran xüsusi xidmət orqanları ilə danışıbdı. Əgər İran Azərbaycana hücum etmək, yəni müharibəyə, Azərbaycanla İran müharibəyə başlayarsa, İran Azərbaycan arasında müharibə başlayarsa, Vasif Talıbov heç bir müqavimət göstərmədən Naxçıvanı İrana təslim edəcək. Bunun qarşılığında Vasif Talıbova sığınacaq veriləcək və 1 milyard dollar pul veriləcək. 1 milyard dollar pul veriləcək. Və artıq bu barədə sənədləşmə video kasetlər halında sübutlar var. Bu xəbəri mənə Əli Nağıyevin sağında oturan adam mavini göndəribdi. Çerez. Çerez deyəndə bir adam atır, o da mənə atır. Bu söhbəti İlham Əliyev bilir. Bu söhbəti Dövlət Təhlükəsizlik Xidməti bilir. Ona görə Naxçıvana son zamanlar təzyiqlər etməyə çalışırlar bacardıqları qədər. Türkiyənin gücündən, Putinin gücündən də istifadə edirlər bu barədə. Naxçıvan son zamanlar göstərilən təzyiqlərin əsl səbəbi budur. Bu sübutlar ortaya çıxıbdır ki, Naxçıvan təslim edəcək İrana. Ona görə də İlham Əliyev istəyir ki, Naxçıvanda Muxtar Respublika rejimini tam ləğv etsin. Həm də Vasif vurulmalıdır, vursun. Bunun üçün Putinin də, Erdoğanın da gücündən çox istifadə edir. Vasif Talıbovu vurmaq İlham Əliyevin ən çətin, Paşayevlərin ən çətin bacara bilmədiyi işidir. Hal-hazırda bunun üzərində iş gedir. Vasif Talıbovun vurulması, Naxçıvanın muxtariyyatının götürülməsi üzərində iş gedir. Vasif Talıbov 6 il ərzində Dövlət Təhlükəsizlik Xidməti aşkar edib ki, Vasif Talıbov 6 il ərzində 35 dəfə İrana səfər edibdir. 35 dəfə. 6 il ərzində 35 dəfə qeyri-rəsmi səfər edibdir. Əzəm vətənə, 1 ildə 6 dəfə edirik bu. 6 ildə 35 dəfə. Görürsün nə deməkdir? Bir neçə ildə? Göründə təxminən hesablayın da əzəm. 60, deməli, 72 ay ərzində 35 dəfə qeyri-rəsmi səfər edib. Nərədə isə 2 aydan bir dəfə səfər edib. Bax, 6 il ərzində 35 dəfə səfər edib. 2 aydan bir səfər edib də ora. 6 il nədir? 72 aydır. Təxmini 32 ay, 2 ay 10 gün, 2 ay yarımdan bir səfər edib də ora. Hələ qeyri-qanunu. Amma indi ortaya çıxır ki, Dövlət Təhlükəsizlik Xidməti ortaya çıxardıb ki, Vasif Talıbov 6 il ərzində qeyri-qanunu 35 dəfə İrana səfər edibdir. Dəyərləmətələr və artıq İranla bizim kəşfiyyat orqanlarının bəzi əlaqələri də var. Artıq ortaya çıxardıblar Türkiyə MİT-i də. İlham Əliyevi, bizim təhlükəsizlik xidmətini xəbərdar eləyiblər ki, bu adam 1 milyard pul alacaq. Naxçıvana Fars qoşunlarının girməsi üçün müqavimət göstərməyəcək. Həm buna sığınacaq verəcəklər İranda mı ya İrana bağlı hansısa bir ölkədən. Həm də 1 milyard dollar pul verəcəklər. Bunun səs yazıları var, bunu sənədləşdiriblər. Bu sıradan bir mən ölüm, sən ölümdən olan söhbət deyil. Bu artıq çox böyük bir hədəfə gəlibdir. Hətta İlham Əliyev Putinlə danışanda belə, çünki Vasif Talıbov kimə bağlı adamdır? PKK-ya. Vasif Talıbov YPG, PYD, PK, PJAK, MEJAK bunlara bağlı adamdır. Yəni o terror örgütləri. Vasif Talıbovun bacanağı kimdir? Bəylər Əyyubov. O kimdir? PKK-nın ən böyük maliyyə qaynağı, ən böyük silah qaynağı, üstəlik də Rusiyanın adamı. Bəylər Əyyubov. Ona görə İlham Əliyev, Paşayevlər ancaq Putinin gücündən istifadə edə bilərlər. Erdoğan da hələ tam bu işi görənməz. Putinin gücündən. Çünki deməli bunların bir növ Putinə bağlılığı var. Hansısa bir yollarla bağlılığı var. Və Putin, çeriz İranla da yaxındırlarsa deməli Putinə lap bağlılığı var.
İlham Əliyev, Mehriban Əliyeva, yani bizim Çerez Ramiz Mehdiye, Patrushevich diye diyebilirler ki, ay Putin, sen Zəngəzurdan dəhliz açmak istəyirsən. Rusiyaya hava yolu açmak istəyirsən, kislorod hava yolu. Türkiye'ye de size de sərf eləyir. Yani bu tarafta biz bunu eləmək istəyirik. Ama onu düşünməmişik ki, indi ortaya çıxartmışıq ki, Türkiye MİT'i mi, bizim DTK mı? Ortaya çıxardıb ki, indi. Biz buradan Zəngəzur söhbət eləyəndə artık bütün İran qoşunları Naxçıvanda oturmuş olacaq. Bütün İran ordusu Naxçıvanda oturmuş olacaq. Ondan olacaq. Artık bu elimizde subutlar var. İndi bu, elbette ki, əzəmət, bu xəbər gəlir mənə kifayət qədər ciddi yerdən. Kifayət qədər ciddi yerdən. Deyəcəyiz ki, Qabil, yox, Paşayevləri, Paşayevlər, Əliyevlər, orada Naxçıvanda da böyük pullar var imiş. Naxçıvana nüfuz eləmək üçün bunu edir. Naxçıvan hələ bu İran bu savaş fürsətindən istifadə edib Vasif Talıbovu məhv eləmək istəyirlər. Belə deyəcəyiz. Artıq o vəzifəsini də əlindən aldılar, miqrasiya generalının əlindən. O vəzifədən də çıxartdılar. Bunu məhv eləmək istəyir. Ay qardaşlar, bacılar, bu başa düşürəm. Əlin Ağıyevlərdən də düşmən ola bilər, Paşayevlərdən də düşmən ola bilər. Bilirsiniz, Heydər Əliyevdən qalan ən böyük güc Vasifdir. Yəni Vasifi məhv eləmək həmişə Mehriban Əliyevanın həyatda ən böyük arzusu olub. Prezident keçməkdən, devlətin birinci şəxsi olmaqdan sonra ikinci arzusu olub ki, deməli, Vasif Talıbovu aradan götürsünlər. Və üçüncü arzusu da əlbəttə ki, Qabili aradan götürməkdir. Mehriban Əliyevanın söz yox. İndi bax, deyirlər ki, indi subut gəlib də subut. Başa düşdüm. Deyir, siz Əlin Ağıyevin düşməlidir, odur, budur, budur, budur. Ona görə məlumat yayılır. Hələ bir məktub da hazırlayıblar ki, budur bax, Naxçıvana birləşmək. O məktub da saxtadır, o da DTX hazırlayıb. Belə də deyə bilərsin. Yaxşı. Sənət var da, gömrük keçibdir. Sənət, gömrük var hər halda bir. Getib qeydiyyata düşür də, bu özü qeydiyyata salmaz. İran tərəfdə 35 dəfə bu adam 72 ay ərzində, 2 aydan bir nəbız qırdırdı İranda. Nəbız qırdırdı İranda. Məhz edində 12 tır PKK'ya, 7 ya 8 idi, cəmi 12 tır idi. 7-8 tır, birisi de o Türkiyə, biraz o Afrin əməliyyatıza dolanda, həmin ərəfələrdən sonra bu 44 gün savaştan qabaq idi deyəsən də, ya sonra idi. Mənə birbaşa MİT'dən məlumat, MİT çerez-çerez məlumat ötürdülər ki, 8 tır bir anda 8 tır ərzaq yola salır. Silah, sursat, ərzaq, Vasif Talıbov 8 tır İran ərazisindən ərzaq yola salır. Hətta oradan tırın 2 sürücüsü mən PKK'ya yardım eləmərəm deyəndə onun biri döyülüb sonra getmişdi, amma o biri həbsə atılmışdı. 8 tır deyələmədən göndərmişdi. Bütün hallarda Paşayevlər qan içəndi mi? Qan içəndi mi əzəmədən? Bak Paşayevlər qan içəndi. Qan içəndi.